Saxta peyvənd bəlli olacaq. Yeni sistem tətbiq olundu. Xəbərə keçməzdən əvvəl kanala abunə olub bildiriş butonunu aktiv edərək mühüm xəbərlərdən xəbərdar ola bilərsiniz. COVID-19 pasportunun xaricdən Azərbaycana qayıdan vətəndaşlarımızın ölkəyə daxil olması üçün yetərli olmadığı məlum olub. Pasportla yanaşı koronavirus testinin negativ nəticələri ilə bağlı sənəd də ölkəmizə səfər üçün əsas vermir. Qeyd edək ki, xaricdən qayıdan vətəndaşlarımız dünyanın digər ölkələrinin hava limanlarında bu cür durumla üzləşmədiklərini bildiriblər. Pravda az xəbər verir ki, Azalı Mətbuat Xidmətinin rəhbəri Paşa Kəsəmənski bildirib ki, ölkəyə səfərlərlə bağlı qaydalar Nazirlər Kabineti tərəfindən təsdiqlənib. Həmin qaydalarda COVID pasportu və koronavirus testinin nəticələri ilə yanaşı immun sertifikatı da tələb olunur. Kimsə gedib saxta peyvənd pasportu ala bilər, amma qandan analiz verən zaman bilinir ki, immunitet yoxdur və saxta pasport alıb. Bu saxta peyvənd pasportlarına qarşı bir mübarizədir. Hava limanında bu iki sənəddən əlavə immun testindən keçmək də tələb olunur.